Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu günləri həqiqətən də deyərdim ki, 3 otaqlardan da kvadratca geniş 2 otaqlı evimizin təqdimatındayım. Həyətyanı sahəsi rahat şəkildə maşın daxil olur, cütdaşdan inşa olunub, fundament, kəmər hər birisi mövcuddur. Otaqların genişliyinə özünüz şahid olacaqsınız. Bölgü dəhliz vasitəsilə aparılıb. Burada yerləşir evimizin yataq otağı. Ölçüyə baxın, dəyərli izləyicilərimiz. Normaldır. Bura isə evimizin mətbəxidir. Baxın, heç üç otaqda belə mətbəxi yoxdur. Nəinki iki otaqlarda olar. Geniş mətbəxə məxsusdur. Alt hissəsində metlağı, mebel arasında kimi işlənilib. Bütün kameralar da mətbəxdə mövcuddur. Bütün sayğaclar var, quraşdırılıb. Mərkəzi kanalizasiya sistemidir və bütün kommunallar da daimidir. Bura qonaq otağıdır. Baxın, hörmətli izləyicilərimiz, həqiqətən bu iki otaqlar heç vaxt satışda qalmayıb. Artıq ikisi tam hazır şəkildədir. Öz alçısını gözləyir. Kupçalıdır, dövlət ipotekasına yararlıdır. Kondisioner xəttinə kimi fiqurlar, spot işıqlardan bəzədilib. Sanitar qovşağa baxın. O balaca sanitar qovşaqlardan deyil. Baxın, çox geniş sanitar qovşağı var. 2 metrdən çox uzunluğu və metr yarımda enində, metr yarımdır, bəli, metr yarım. Həyətyanı sahəsi gördüyünüz tam daşlardan üzlənilib, rahat şəkildə avtomobil daxil olur. Kombi üçün bu hissə yarıb, kommunallar hər birisi yaxınlığında. Həyətin trapına kimi mövcuddur. Yerdən kürsülüdür. Zirzəmisini artıq əşyanızı yerləşdirə bilərsiniz. Kürsü ilə özü şahid olursunuz. Üz görünüşü bu cür nədir? Çöldən də üz görünüşünü göstərim. 2 ədəd evdir. Kupçalı, baxın. Sayğaclar hər birisi qoyulub. Üz görünüşü bu cür nədir, dəyərli izləyicilərimiz? Digər ev isə odur. Artıq təmir yekunlanmış işləri gedir gördüyünüz kimi. 52 min, 51 min manat təklif olunur. Əlaqə saxlayıb daha yaxından tanış ola bilərsiniz. Qiymətlərdə endirim olunacaq. 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrə marşrut dayanacağına cəmi 250 metr məsafədə yerləşir. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın.